aslında 400 yıldan çok küçük mətbuat üsulunun gazet çapı olmuş. Ve gazetin gelişmesini, gazetin meydana çıkmasını şərtləndirən səbəblər var. Neye göre gazet cəmiyyəti üçün lazımdır? Şübhəsiz ki, birinci növrədə ətrafda baş verən hadisələrdən xəbər tutmaq istəyi var. Yəni biz yaşadığımız məmləkətdə, yaşadığımız cəmiyyətdə nələr baş verir, bunu bilmək istəyirik. Və ona görə qəzet ehtiyacı yaranır, insanların məlumatlandırma ehtiyacı yaranır. Yəni məlumatlandırma da qəzetə qədər də var idi. Yəni insan ən aşağısı bir yerdə köç eləyibsə, bir yerdə məskən salıbsa, onun ətraf aləmlə bağlı xeyli maraqları var. Nədən ibarətdir? Bir, bu ətrafda kim yaşayır? Əgər biz meşə zonasındayıqsa, burada vəhşi heyvanlar var mı? Yəni insanın əsas instinkti nədir? Təhlükəsizlik instinktidir. Mənim yaşayışım üçün təhlükə var, yayılır. Mən qidalanmalıyam. Bu çevrədə nə var? Mən ov eləməliyəm. Mən ev üçün, ailə üçün, qəbilə üçün, tayfa üçün, məsələn, ərzaq toplamalıyam. Bunun üçün ətraf şəraiti imkan verir, yayılır. Yəni bunların hamısı məlumat almaqla bağlıdır. 400 il keçib, amma yenə media həmin əsas funksiyasını saxlayır. Yəni, məlumat vermə funksiyasını saxlayır. Və biraz ətraflı başa düşməyimiz üçün bizə dərk eləmək lazımdır ki, media ümumiyyətlə bu cəmiyyətdə nə üçün lazımdır? Nəyə görə media bu qədər bir sosial tələbata çevirir? Yəni biz istər-istəməz nədən danışırıqsa danışaq, mütləq medianın fəlsəfəsinə müraciət etməliyik. Yəni mətbuatın əsas vəzifəsi nədir? Yəni Murad bunu qısaca bir iki cümlə deyə bilər. Yəni medianın əsas funksiyası nədir? Məlumatlandırmadır şübhəsiz ki. Və digər bir funksiyası ictimai nəzarət çoxdur. Yəni media bizə imkan verir ki, biz medianın vasitəsi ilə hakimiyyət üzərində, hökumətin fəaliyyəti üzərində aşkarlığı təmin edilir. Və bu aşkarlığın təmin olunması hansı mexanizmlərə əsaslanır? Yəni biz bunu hansı formalarda deməli gerçəkləşdirə bilərik? Bunu eləmək üçün mütləq biz baxmalıyıq nəyə? Biz medianın cəmiyyətdəki mövqeyini, kifsizliyini. Biz bu cəmiyyətdir. Yəni bu cəmiyyət fərqli sosial qruplardan, müxtəlif institutlardan və s. ibarət. Və bizimə cəmiyyət arasında ne dedilən, yəni bizimə hökumət arasında və bu da ibarət olub, bizimə hökumət arasında bu informasiya mübadiləsini gerçəkləşdirir media. Çünki medianın biz tarixən funksiyalarını nəzərdən keçirəndə hansı ənənə ilə üzləşir. Şübhəsiz ki, media məlumatlandırır. Kimin fəaliyyəti haqqında? Birinci növbədə hökumətlə bağlı. Nəyə görə hökumət bu qədər diqqət mərkəzindədir. Parlament var. Yəni, hakimiyyətin qolları var. Yəni, bunu ictimai fənnini bilirsiniz. Oxuduğunuz dərslərdən də bilirsiniz. Yəni, bu qanunverici orqandır parlament. İcra edici orqan hakimiyyətdir, yəni hökumət təmsil edir onu və məhkəmə. Hüquqi baxımdan parlamentin fəaliyyəti həmişə göz qabağındadır. Yəni biz iclaslar haqqında xəbər tuturuq, komissiyalar, komitələr və s. Bunlarla bağlı bizim çox geniş məlumatımız var. Ən aşağısı qəzetlər, reportajlar verir, hesabatlar olur və s. və ilə. Prinsipcə, parlamentdə də medianın təmsilçiliyi var. Yəni, aparıcı qəzetlərin, televiziyaların əksəriyyətinin parlamentdə nümayəndəliyi var. Yəni, orada nə baş verir,
hansı qanun qəbul olunur, hansı komissiyalar, hansı məsələlər müzakirə edir, hansı deputat nə danışır, hansı deputatla hansı deputat dalaşır, hətta bu barədə, yəni deməli qəzetlərdə məlumat gedir. Məhkəmədə əgər xüsusi bir hal yoxdursa, gedib istədiyiniz məhkəmənin qapısını aça bilirsiniz və o məhkəmədə siz iştirak edirsiniz. Bunun üçün heç bir məhdudiyyət yoxdur. Xüsusi hallar var ki, uşaqlarla bağlı ya dövlət təhlükəsizliyi ilə bağlı, ola bilər ki, hakimin qərarı ilə məhkəmə qapalı şəraitdə keçirilsin. Yəni, ora foto, televiziya, qəzet, müxbir və s. daxil olur. Amma hökuməti, fəaliyyəti, hökumət nə işlə məşğuldur, necə məşğuldur, hansı formada məşğuldur, bunlarla bağlı bizim məlumatımız yoxdur. Niyə? Çünki hökuməti biz seçmirik. Baxmayaraq ki, hökuməti bəzən bizim seçdiyimiz, yəni konstitusiyaya görə seçdiyimiz prezident təyin edir, bizim seçdiyimiz parlament. Mən bu seçdiyi deyəndə sizin beyninizdəki informasiyanı duyaraq deyirəm ki, yəni necə olmalısa ondan danışıram. Yəni necə seçirlər, onlar başqa məsələdir. Amma faktiki olaraq, yəni mən bu məsələni hüquqi aspektindən danışıram. Və bütün bunlarla yanaşı bir ictimai sahə deyilən geniş bir məkan var ki, media eyni zamanda bunları da işıqlandırır. Bu ictimai sahə geniş bir sahədir. Yəni, bura siyasət var, iqtisadiyyat var, sosial həyat var, elm var, təhsil var, biznes var. Bütün bunların hamısı medianın predmetidir və media bunları daha geniş bir şəkildə işıqlandırır. Ona görə də niyə görə medianın mövzuları müxtəlifdir? Çünki ictimai həyatın özü müxtəlifdir. Yəni, biz burada siyasətdən tutmuş, biznes, siyasi partiyaların həyatı və s. çox böyük, geniş bir sferanın üzərinə işıq salırıq. Və ona görə də bu sistemdə cəmiyyət, hökumətin nə iş gördüyünü media vasitəsilə izləyir, xəbər tutur ondan və hökumət özü də şübhəsiz ki, yaxşı hökumətdirsə və o həqiqətən layiqli hökumətdirsə və onun məqsədi xalqa, cəmiyyətə xidmət eləməkdirsə, həmin hökumət də cəmiyyətin əhval ruhiyyəsini, nə düşündüyünü, necə düşündüyünü, nəyə necə münasibət bəslədiyini mediadan çevirəcək. Yəni, ona görə yox ki, media mənim haqqımda nə yazır yazsın, bu cür yanaşma yanlışdır. Yəni, bu avtoritar düşüncənin məhsuludur. Və ona görə də cəmiyyət də hökumətin nə iş gördüyünü, necə bu işi gerçəkləşdirdiyini, nə eləmək istədiyini, nəyə hazırlaşdığını, bunların hamısının deməli, kül halında prosesi mediadan xəbər tutur. Bax, bu status mediaya imkan verir ki, o hökumətin üzərində, ictimai sahələr üzərində, həmin o adlarını sadaladığımız biznes, iqtisadiyyat, elm, təhsil və s. yəni bizim çevrəmizdə olan bir məsələlərlə bağlı problemləri deməli, ictimai nəzarətə götürsün. Biz ona görə medianın funksiyalarından danışanlar şübhəsiz ki, birinci növbədə nə ön planı gətirir. Media cəmiyyəti məlumatlandırmalıdır. Məlumatlandırır. Məsələn, xəbər verir ki, filan yerdə filan şey olur. Bir başqa yerdə o hadisə olur, başqa bir yerdə başqa bir hadisə olur və s. və xəbər dəyərləri var. Yəni, hər şey yox, müəyyən ictimai əhəmiyyət kəsb edən hadisələr, olaylar, faktlar media üçün mövzudur. Yəni, yoxsa, məsəl üçün, filan yerdə heyvanlarlıqda 5 litr əvəzinə 7 litr süd götürdülər, onun cəmiyyət üçün heç bir önəmi yoxdur. Ola bilər ki, heyvanlar üçün o, başqa tutaq ki, lirikdəki heyvanların təcrübəsi, Qubadakı heyvanlar üçün maraqlı ola bilər. Yəni, bu sahə mövzusudur. Yəni,
Ama bu geniş içtimai marak doğurmayan bir şey. Ona göre medyanın mövzusu xəbərə, məlumata verən dəyərlər meydanda var. Ki bu içtimai önəm taşımalıdır. Bu mənim həyatıma yaxın bir şey olmalıdır. Və mən bu məlumatları media vasitəsilə cəmiyyətə yayıram ki, insanlar öz həyatları üçün, öz yaşamları üçün, özlərinin qərar qəbul eləmələri üçün bu məlumatlardan faydalana bilsinlər. Məsələn, tutaq ki, biz deyirik ki, hava soyuyub, azal təyyarələr, məsəl üçün, İstanbula ya Almaniyaya uçmur. Əgər mənim iki gündən sonra bilet almışamsa, Avropaya gedirəmsə, bu xəbər mənim üçün dəyərlidir. Niyə? Mən artıq qərar qəbul edəməliyəm ki, deməli, hava əgər 3 gün, 5 gün belə olacaqsa, deməli, mənim səfərim baş tutmur. Və yaxud mən variant axtarım ki, öz həyatım üçün, öz işlərim üçün müəyyən bir alternativ yol axtarım. Ona görə xəbər bizim həyatımız üçün bu dərəcədə vacibdir. Bəzən məlumatlandırma, bir xəbərin verilməsi kifayət eləmir. O xəbəri təhlil eləmək lazımdır. Yəni, medianın ikinci əsas funksiyası təhlildir. Baş verən bir hadisənin deməli, olayın təhlil olunmasıdır ki, bu nəyin nəticəsində baş verir, bu niyə olur, bu niyə olmalıdır, bu hansı proseslərlə bağlıdır və s. və ilə. Məsələn, ki, Fransada Senat qərar qəbul edir, məlum layihə ilə bağlıdır və bunu təhlil eləmək lazımdır ki, bu niyə baş verir, necə baş verir, hansı məqsədlər var burada və s. və ilə. Bəzən təhlil də kifayət eləmir. İnsanlar bilmək istəyir ki, baş verən bu hadisə yaxşıdır, yoxsa pisdir. Bu, filan məsələnin xeyrinədir, yoxsa bunun zərərinədir. Ona görə media həm də fikir, münasibət, rəy ifadə edir. Yəni, ictimai rəyi ifadə edir. Hadisələri bir növ qiymətləndirir. Bu qiymətləndirmə media üçün çox mürəkkəb bir problem yaradır. Sıramına diqqət yetirəsiniz. Niyə? Çünki biz media ictimai forumda deyəndə bu məsələnin üzərində dayanırıq. Bu, baş verən hadisəni kim qiymətləndirir? Bunu Qulu Mənəm qiymətləndirir, Murad qiymətləndirir, yoxsa bu xanım qiymətləndirir, yoxsa iki xanım İkisinin fikri üst-üstə düşür və bunlar qiymətləndirir. Və bu qiymətlər nə dərəcədə dürüstdür? Yəni, onlar hansı tendensiyanı ifadə edirlər? Bunların fikri mənim üçün nə dərəcədə səlahiyyətlidir? Nə dərəcədə mən onların fikrinə inana bilərəm? Nə dərəcədə onlar bunu subyekti və ya obyekti qiymətləndirirlər? Ona görə, məsələnin önəmli cəhəti ondan ibarətdir ki, bu qiymətləndirmə prosesində tək-tək fərdlər yox, fərqli fikirlər, fərqli yanaşmalar olur. Yəni, biz ictimai forum, yəni medianın ictimai forum olmaq missiyasını bundan yəni, qaynaqlandırır. Amerikanın bir qəzet var, onun fərqli bölmələri var. Məsələn, Chicago'da, başqa yerlərdə. Həmin o bölmələrə daxil olan mərkəzlərdən birinin şüarı belədir. Siz insanlara, yəni məlumatı işıq hesab edirlər, çıraq hesab edirlər, şam hesab edirlər. Deyir, siz insanlara işıq verir. Və o işıqla onlar istədikləri yolunu işıqlandırıb gedəcəklər. Yəni, biz cəmiyyətə bu məlumatı verməklə onlara işıq vermiş olur. Biz onlara demirik ki, bu yoldan gedir. Onlar o işıqı tutur və yolları görürlər. Hansı yolu istəsələr, o yolla özləri qərar çıxardırlar ki, bu yolla getmək lazımdır, yoxsa bir başqa yolla getmək lazımdır. Ona görə, bütün bu proseslər nədən qaynaqlanır, qiymətləndirmələr?
Yani bu da medyanın birbaşa tarihiyle, felsefesiyle bağlı olan bir mesele. Yani informasyalar nece gelir ki? Gezi ilk haberler halden geldi. Tutak ki limonda vergiler yayılırdı. Bu vergilerde muhtelif məlumatlar var idi. Ama orada yazılan məlumatlar tutak ki ayrıca haberler idi. Ama insanlar çayxana mı deyim, polisler mi deyim, büyük parklar mı deyim, pivəxanalar mı deyim, burada həmin vərəqləri oxuyurdular və başlayırdılar bu xəbərləri müzakirə eləməyə. Necə ki, məsəl üçün, tutaq ki, futbol azarkeşləri filan komanda, filan komandaya uduzanda ya udanda bunu müzakirə edirlər ki, bu yaxşıdır, bu əgər 3 xalı olsa irəli gedəcək, o bizi bir yox, bəs filan kəsən də bu qədər xalı olacaq və s. Niyə görə biz medianı ictimai forma hesab edirik? Yəni bunun əsas səbəbi bu və ya başqa hadisəyə insanların müxtəlif şəkildə yanaşmasıdır. Yəni fərqli fikirlər həqiqəti meydana çıxardır. Bir və ya iki fikir, yəni bu hələ həqiqətin ortaya çıxması demək deyil. Yəni həqiqəti axtarmaq istəyi istənilən diskussiyanı stimullaşdırır. Və bu diskussiya havası mediaya çökür, televiziyalara, radiolara, internet çatlarına və diskussiya başlayır. Amma bu diskussiyalar necə olmalıdır? Yəni bunun fəlsəfi əsası nədir? Şübhəsiz ki, birinci növbədə cəmiyyətə müəyyən mesajların verilməsi, baş verən hadisəyə faktda fərqli münasibətlərin göstərilməsidir. Yəni biz ictimai forum deyəndə medianın həmin o tarix funksiyasına istinad edirik ki, bu olay baş verir və bu cəmiyyət üçün hansı rezonansı doğurur? Baş verən bu hadisə cəmiyyət üçün hansı faydaları verə bilir, hansı təhlükələri meydana çıxarda bilir? Və bunu kim müəyyənləşdirir ki, bu təhlükəlidir ya bu təhlükəli deyil? Doğrudur. Məsəl üçün, indi baxın, televiziya xəbərlərində mən normal televiziya xəbərindən danışıram ki, müəyyən standartlara cavab verə bilir o. Hər hansı hadisə ilə bağlı qiymətləndirmə aparanda ən aşağısı iki fərqli fikri verirlər. Yəni burada bir ekspert fərqli fikir söylüyür, digər ekspert ondan da fərqli fikir söylüyür. Ki bu belə deyil, belədir. Ona görə məsəl üçün, bugün Avropa Şurası 2007-ci ildə fikir müxtəlifliyini cəmiyyətlərdə inkişaf elətdirməklə bağlı xüsusi qərar qəbul edib. O qərara görə televiziyalar, xüsusən ictimai televiziyalar cəmiyyətdəki fikir müxtəlifliyini stimullaşdırmalıdır, buna imkan yaratmalıdır, geniş forum təşkil eləməlidir, diskussiyalar olmalıdır, talk show'lar olmalıdır və s. və ilə. Nə zaman biz ictimai foruma ehtiyacı hiss edirik? Məsələn, bugün Azərbaycanda televiziyalar bundan çox deməsələr də, qəzetlər, bəzi qəzetlər ümumiyyətlə bu mövzuya toxunmasalar da, amma tutaq ki, taksi sürücüləri ilə bağlı ortada problem var. Yəni, müəyyən müddət qoyulmuşdu və həmin sürücülərin səsi müxtəlif saytlardan gəlirdi və s. və ilə. Amma burada çatışmayan nə idi? Bir tərəfin fikri var, etiraz var. Digər tərəfin də fikrini müdafiə eləyən başqa bir media orqanları var. Və nə birincilər, nə ikincilər informasiyanı tam dolğun şəkildə vermək gücündə deyillər. Amma tutaq ki, bizə Aynes bir belə deyə də uğursuz bir cəhd eləmək istədi ki, tutaq ki, bunlar üçün bir meydan yaratdı. Düzdür, bu hələ diskussiya o ictimai forum aktı deyil idi. Amma bununla yanaşı maraqlı olan o idi ki, Nəqliyyat Nazirinin nümayəndələri ilə sürücülər arasında bir diyaloq təşkil olunurdu. İndi düzdür, diyaloq yarımçıq qaldı, tərəflər bir-birlərini eşitmək istəmədilər. Tamam, başqa səbəblərdən onlar studiyanı tərk eləməli oldular və s. və ilə.
Mən yenə o Avropa Şurasının 2007-ci ildə qəbul elədiyi qərarın adını çəkmək istəyirəm ki, yəni burada müxtəlif fikirlərin mövcudluğu və həm də müxtəlif fikirlər nə ilə bağlıdır? Şübhəsiz ki, birinci növbədə özünü ifadə azadlığı ilə filan məsələ ilə bağlı mən bu cür düşünürəm, Murad tamam başqa cür düşünür, Əli tamam başqa cür düşünür, amma bunların hamısı bir fikir olaraq mövcuddur. Və bunları biz necə ifadə eləməliyik? Bunun üçün hansı formalar var? Bunu biz tribun olaraq qəzetlərdə, televiziyalarda, radio kanallarında necə ifadə eləməliyik? Bunun üçün şübhəsiz ki, formalar var. Yəni, bunun ən geniş yayılmış forması, deməli, talk show-lardır. Talk show-lardan da çox maraqlı olan debatlardır. Biz həmişə tələbələrimizə bir mediada debatlar kitabı var. Onu veririk ki, bunu baxın və biləsiniz ki, nədir. Biraz keçmiş zamanla və biraz da qeyri-müəyyən forma olan dəyirmi masalarda bunların iştirakçıları bir adam deyil, bir neçə adam da deyil, qrup halında olan insanlardır. Yəni, burada hər hansı bir mövzu ilə bağlı fərqli fikirlər deyilir. Talk show-larda yəni problem qoyulur, qruplar bunu müzakirə edir. Çox fərqli fikirlər olur. Debat. Yəni debatın üstünlüyü və fərqi digərlərindən odur ki, debat müəyyən mübahisə, müzakirə texnologiyasıdır. Yəni burada konkret olaraq fikirlərə hə və yoxla bağlı müəyyən informasiya verilir. Mən bir fikri müdafiə edirəm, Əli tamam başqa bir fikri ifadə edir, amma onun özünə məxsus arqumentləri olur. Mənim özümə məxsus arqumentlərim olur və bizi dinləyən auditoriya bizdən də fərqli fikirlər söyləyə bilir, amma eyni zamanda bizim fikrimizə yaxın deməli, düşüncədə olan insanlar olur, onların da fərqli arqumentləri ola bilir və s. və ilax. Ona görə də indi biz gözümüzün qabağını gətirək bir anlığa ki, Azərbaycan televiziyalarında bu cür formalardan cəmiyyəti düşündürən, narahat eləyən, onun əsas problemlərini, cəmiyyətin əsas düşüncəsini ifadə eləyən mövzularda talk show-lar, debatlar, dəyirmi masalar var ya, yox. Desək ki, tam yoxdur, biraz ədalətsizlik olar. Desək ki, bunların sayı çoxdur, bu da yalan olar. Yəni, televiziyalar çox təəssüf ki, bax bu ictimai forum keyfiyyətini xeyli uzaqdılar. Yəni, olanlar da məsəl üçün ITV-də bir neçə talk show formasında, yəni insanların iştirak elədiyi bir neçə veriliş var. Baxırsan, yəni adamlar gəlir, fikir mübadiləsi elər və s. Amma bunların mövzusu nədir? Bunlar hansı aktual problemlərə toxunurlar? Bunlar cəmiyyəti düşündürən problemləri işıqlandırırlar mı? Bunlar bugün cəmiyyətdə tutaq ki, alt qatda, orta qatda müzakirə olunan mövzulara toxunurlarmı? Təbii ki, buna müsbət cavab vermək çətin olur. Ona görə biz ictimai forumla danışanda mütləq ictimai televiziya ilə bağlı məsələyə toxunmalıyıq. Niyə? Çünki, məsələn, özəl televiziyalar deyə bilər ki, bizim talk show-ları verməyə imkanımız yoxdur. Biz pul qazanırıq. Bizim üçün önəmli odur ki, biraz reyting veriliş olsun, evlənmə verilişləri olsun, ora adamlar çox ləzzətlə baxırlar, reklamçılar ona pul verirlər və sər və ilaq. Və selə olan da bu ictimai forumun sahibi kim olmalıdır? Hansı televiziya daha çox deməli, ictimai foruma meyilli olmalıdır? Televiziyaların mülkiyyət formalarına görə fərqlər var, yəni bunu hər kəs bilir. Yəni biz birinci növbədə ənənəvi olaraq dövlət televiziyasını görmüşük və mən də 30 il orada işləmişəm. İndi olmasın. Bu ikinci televiziya, deməli bu özəl televiziyalardır, kommersiya televiziyalardır. İndi bunların sayı kifayət qədər artır, genişlənir
yenilərin açılma xəbərləri gəlir və s. və ilax. Və nəhayət, ictimai televiziya. İctimai televiziya bilirsiniz, 80-ci illərin ortalarından başlayaraq bütün Avropa ictimai yayıma keçib. Yəni, bunlarda da olub, Fransada olub, başqa ölkələrdə olub. Məsələn, Charles de Gaulle Fransanın prezidenti olanda buna heç cür izah edə bilmirdilər ki, bu dövlətin maliyyələşdirdiyi televiziya olmaz, bundan qutarmaq lazımdır. Bu deyir, necə ola bilər? Müxalifətin öz qəzeti var, mənə qarşı hücum çəkirlər. Mənim də əlimdə dövlət televiziyası var və mən deməli bu dövlət televiziyası ilə onlara cavab verirəm. Yəni, başa düşmək olur. Başa düşmək olur. Amma dövlət televiziyası ilə bağlı, mən dərsdə həmişə bu anekdotu danışıram, bilməm, nədir, Muradın yadındadır ya yox. Bunu bu Avropa Şurasından bura gələnlər var, İtaliyalı, deməli həm də bu Avropa Şurasının parlamenti idi. Bu çox maraqlı bir şey danışmışdı. Deyir ki, nədə Yugoslaviyanın prezidenti öləndə Milošević. Bu gedir Priyomnaya dayanır. Əzrail buna deyir ki, sən indi prezident zadı olmasan, indi biz sən bunu nəzərə alırıq da, sən öz istəyinlə, istəsən cəhənnəmi də seçə bilərsən, istəsən cənnəti də seçə bilərsən. Deyir ki, mən məlumatım yoxdur, yəni birdən ikidən gələn olmayıb orada, məlumatım yoxdur. Yəni mən bir tanış olsaydım, deyir, heç bir problem yoxdur. Yəni, basırlar monitoru, gəlir əvvəlcə cənnət. Baxır ki, çox gözəldir, quşlar oxuyur, huri mələklər uçurlar, gəzirlər, çay axır, çiçəklər gözəl, çox, çox xoşuna gəlir. Ha, deyir, indi cəhənnəmin, basırlar cəhənnəm verir monitora, gör biraz belə tüntdü rənglər, amma belə gürrüxdür, həyat var burada, kamera panorama eləyir, baxır ki, Hitler oturub, Stalin oradadır, pivə içirlər, söhbət eləyirlər. Bunda maraq yaranır. Biz baxır orada görür, rəqsat da var, skripka var. Deyir, cənnətdə nə var ki? Mələ gedim cəhənnəmə də bizimkilər də oradadır. Hay Allah, bunu qapıdan keçirdəndə yapışırlar bunun boynundan, sürürlər qır qazanına tərəf. Belə deyirlər hər halda. Ha, bu deyir, bu nə hərəkətdir, bu nə söhbətdir, siz mənə hara aparırsınız? Bəs o monitorda göstərdiyiniz nə mənə idi? Deyir, əkşi işində ol. Sən elə bilirsən ki, Əzrailin dövlət televiziyası yoxdur. Yəni, bu dövlət televiziyasının məqsədi nədir? Hə? Məqsəd ondan ibarətdir ki, təbliğat aparsın. Hə? Hər şey yaxşıdır. Gözəldir, gülgülü, bülbül çağırır. Və bunun əsas auditoriyası kimdir? Yəni buna deməli kimlər baxır və yaxud baxmaq istəyənlərə, auditoriyaya dövlət televiziyası necə baxır? Hə? Yəni buna daha çox həmin təbliğatın subyektləri kimi baxır da ki, inandıra bilsinlər ki, sabahların tutaq ki, buna versinlər, səs versinlər, inansınlar. Yəni təbliğatın subyekti belə demək mümkündür. Özəl televiziyalar. Bununla bağlı mən dərin anekdot bilmirəm. Ona görə bunu elə belə quruca izah edəcəm sizə ki, burada nə baş verir. Özəl televiziyaların məqsədi nədir? Pul qazanmaq. Tamam, doğru. Sırf kommersiya məqsədi var və bunun əsas deməli, işi daha çox reklam gətirməkdir ki, ondan faydalansın. Və reklam gətirən adam televiziya öz tamaşaçılarına necə baxır? Yəni, onu hansı gözlə görür? Müştəri kimi, tamam doğrudur, istehlakçı kimi. Və bu istehlakçı biz iki baxırıq, məsəl üçün, Elgizin verilişlərinə ki, özümüzü xoşbəxt hiss eləyək. Və indi 70-ci illərdən başlayaraq Avropada ictimai televiziya bir hərəkat kimi genişlənməyə başladı. Niyə? Çünki həm deməli, siyasi qüvvələr, həm biznes televiziyanın üzərinə çöküb, radionu işğal eləyib və bunların heç birisi ictimai maraqlara, ictimai məqsədə xidmət eləmir.
Ona görə də ictimai televiziyanı yaratmaq zərurəti meydana çıxdı. Yəni bu sırf Amerika təcrübəsidir, ictimai televiziyalar, universitetdə yaranan televiziyalarda bunlar ətraf belə deyək, məhəllələrə verilişlərini yayımlayırdılar və insanlar bunu çox maraqlı belə bir televiziya görürdülər ki, bu bunları öyrədir, maraqlı diskussiyalar aparır, insanlara insan kimi yanaşmağı öyrədir və s. və ilə. Bu, Amerikanın radio ilk dəfə çıxanda, Amerikada bu xeyli populyarlaşanda, onda ticarət naziri Hoover, Amerikanın prezidentlərindən biri olub bir seçki müddətində, Roosevelt'dən əvvəl. Və onda onun parlamentdə çıxışı var, Amerika Kongresində çıxışı var ki, biz bu radionu nə siyasətçilərin əlinə verə bilərik, nə də biznesmenlərin. Çünki bu elə bir strateji vasitədir ki, bunların nə siyasətçilərə, nə də biznesə xidməti cəmiyyət üçün fayda gətirməyəcək. Və dünyada ümumiyyətlə elektron kiv haqqında birinci qanun Amerikada qəbul olunub 1927-ci ildə. Və bunun da əsas məğzi nə idi? Bir mənalı olaraq bu radio yayımları qarşısında məqsəd qoyulurdu ki, radiolar bir mənalı şəkildə Amerika cəmiyyətinin maraqlarını, toplumun maraqlarını ifadə eləməlidir. Ona xidmət eləməlidir. Buna xidmət eləməyən radio qeydiyyatdan keçirilmirdi. Yəni, bugün də Amerikada o ənənə qalır. İctimai televiziya. Bunun məqsədi nədir? Belə olanda bu cür böyük dəyərlərdən danışırıq. İctimai televiziyanın əsas məqsədi cəmiyyətdə demokratik dəyərləri, ictimai şuuru, ictimai düşüncəni formalaşdırmaqdır. İndi sən gülürsən, mən başa düşürüm. Mən bu ictimai televiziyadan danışmıram. Ümumiyyətlə ictimai televiziyadan deyirəm ki, bunun məqsədi budur. Və bir televiziya ki, demokratik dəyərlərdən danışır və bunu təbliğ eləyir, o auditoriyaya necə baxır? Bunu tapana priz verəcəyik. Və bu ən böyük problem olan vətəndaş, yəni ictimai televiziya auditoriyasına vətəndaş kimi baxır. Və bizim üçün önəmli olan həmin bu ictimai forum, ictimai məqsədi fikir pluralizmini, tolerantlığı, fərqli fikirlərə dözümlü yanaşmağı öyrətməkdir cəmiyyət üçün. Yəni, bu varsa, ictimai forum alınır. Və əgər biz auditoriya təbliğat subyekti kimi baxırıqsa, biz avtoritarizmi və totalitarizmi təbliğ edirik, biz auditoriyaya istehlakçı kimi baxırıqsa, demokratiyadan uzaq bir toplumla bağlı diyalogumuz var bizim, amma əgər biz auditoriyaya vətəndaş kimi baxırıqsa, bunun üçün biz mütləq vətəndaş haqqında düşünməliyik. Və medianın əsas funksiyalarından biri ona görə deyirik ki, ictimai forum olmaqdır. İctimai foruma daşınır nələr? Fərqli fikirlər, yəni pluralizmi biz ifadə edirik, demokratiyanın inkişafı və demokratik dəyərlər, 3 insan haqları və azadlıqları. Bunlarsız ictimai forum mümkün deyil. Və bir də bayaq göstərdiyim kimi formalar var ki, talk show-dur, debatlardır, dəyirmi stollardır. Bunlarsız da deməli medianın ictimai forum olması mümkün deyil. Bugün Azərbaycanda nə qədər acınacaqlı olsa da televiziyaların heç birisində sistemli olaraq bizdə talk show-lar, debatlar təşkil olunmur. Bizdə debat təcrübəsini başlayıb Aynes, yenə hərdən bir müəyyən işartılar var Aynesdə, gərək ədalət naminə bunu deyəsən. Amma bu töylükdə yığılan o talk show formasında təşkil olunan verilişlərin hamısına biz ictimai forum kimi baxa bilmirik.
Məsələn, birdən görsən ki, mövzu verilir, o TV-də də var, ortaq məxrəc verilişi var, nə bilim, təhsillə, dərslə danışan ki, filan dərsliyin, filan səhifəsində filan sözü belə yazırlar, nə bilim, bunu da belə yazırlar. Ki, bu 5 müəllimi yığ bir yerə, bunlar bir qərara gəlsinlər ki, bunu kompüter kimi yazsınlar, yoxsa bunun üçün böyük bir diskusiya açmağın heç bir mənası yoxdur. Niyə? Çünki qoyulan mövzular ictimai çalar daşımır. O mövzuların ictimai dəyəri yoxdur. O mövzular ki, ictimai dəyər daşımır, o cəmiyyət üçün heç bir maraq doğurmur. Nəyə görə demokratik cəmiyyətlərdə, xüsusən seçkilər ərəfəsində, istər parlament seçkisi olsun, istər prezident seçkisi olsun, mütləq ictimai debatlar təşkil olunur. O debatlar bu və ya başqa problemə namizədlərin baxışlarını ifadə edir. Bu baxışların kim dəqiq argumentlərlə əsaslandırırsa, auditoriyanın rəğbətini qazanır, kim bu problemləri görə bilmirsə, yəni cəmiyyət ona etimad göstərmir, istəyir o prezidentliyə namizəd olsun, istəyir deputatlığa namizəd olsun və s. və ilax. Bizdə də indi bu seçkilər ərəfəsində sanki ictimai mühit fəallaşır, nəyin hesabına? Və onda biz medianın ictimai forum kimi funksiyasını görürük. Bu bir daha cəmiyyətin yadına salır ki, ictimai televiziyanın da, radionun da, qəzetlərin də belə bir funksiyası var. Yaxşı, bəs onda başqa vaxtlarda bu niyə olmur? Mən bir neçə il qabaq, deməli, Viyanadaydıq və böyük bir televizorda bir həftə ərzində böyük diskusiya gedirdi, nəyi müzakirə edirdilər? Ki bu şəhərdə, şəhərə yaxınlığında bir 25-30 kilometrliyində karbon fabriki tikməlidirlər. Deməli, hökumət bunu müzakirəyə bıraxıb ki, bunu biz tikək, tikməyək. Tikdiyimiz müzakirələr gedir. Biri deyir ki, tikilsə bu qədər iş yeri olacaq. Bizdə moddadır bu, məsəl üçün, neçə iş yeri açılması ilə bağlı. Amma eyni zamanda mütəxəssislər çıxış edir, deyir ki, əgər bu fabrik tikilsə, bunun ekologiya bu qədər zərəri dəyəcək, insanlar bu qədər xəstələnəcəklər və s. və ilax. Viyana dünyanın çox nadir şəhərlərindəndir ki, burada prinsip 50 plus 50, biz bunu plakatlarda görürdük, düşünürdük, bu nə deməkdir? Yəni, şəhəri sosialistlər idarə edirlər. Onların prinsipi budur ki, şəhərin yarısı mütləq yaşıllı olmalıdır. Əgər tikintidirsə, yarısı 50%-dirsə, 50% mütləq yaşıllı olmalıdır. Ona görə Viyanaya gedəniniz varsa, baxın, şəhərin içərisi çox böyük parklar, yaşıl meydanlar, nə bilim, baxçalar və s. Çox gözəl bir şəhərdir və o yaşıllığın hesabına da insanlar, deməli, özlərini rahat hiss edirlər. Və mən orada olanda təxminən bildim ki, niyə böyük bəstəkarların çoxu oradan çıxıb. Sadəcə havası təmizdir. Necə ki, bizdə Şuşada hava çox təmizdir və çox yaxşı səsi malik müğənnilər meydana gəlir və s. və ilaxır.